Torpağında yanan çıraqdı. Şəhidlər ölməyib, diridir, sağdı. Ağlama, ağlama şəhid anası. Şəhidlər xiyabanı ayağa qalxan elim, azadlıq yollarında hünər qeyrət heykəlim. Şəhidlər xiyabanı canımızdan köçən can, şəhid verirsə demək yaşayır Azərbaycan. Şəhidlər xiyabanı qəlbimizin yaşları, neçə sən ürəyin nakan can sirdaşları. Şəhidlər xiyabanı tarixin dilləri, millətin məhəməkum düşünən beyinləri. Oğlum 1995-ci ildə 27 noyabrda anadan olub. Sonra təhsilini alan orta məktəbdə qurtardıqdan sonra Türkiyədə təhsilə davam elətdirdim. Oradan da qurtardıqdan sonra vətən borcunu yetirmək üçün Qusar rayonuna hərbi qulluğa gedir. Qulluqda da elə 20 günü qalmış 27 sentyabrda vətən uğrunda döyüşlər başlayıb, ikinci Qarabağ döyüşlər. Orada iştirak edir və Cəbrayılda şəhid olur. 181 nömrəli məktəbi qurtarır müəllimlər burada iştirak edir. Hamısından Allah razı olsun, çox sağ olun. Şagirdlərə Allahları şənfiravan necə deyil, həyat qismət eləsin. Həyatda büyündən sonra vətən uğrunda, nə uğrunda müharibələr olmasın, əmin amanlıq olsun yarabbim. Oğlum Ardahan məktəbini qutarandan sonra, institutu qutarandan sonra 4 il orada oxudu Türkiyədə. 4 il mən onu görmədim. Sonra əsgəriyə getdi. Könül məktəbdə əsgəriyə gedəndən sonra bir ildə əsgəriyini çəkdi. Həmişə də deyirdim, amma deyirdi, vətənimi sevirəm, həqiqətən
Heç vaxt demirdi ki, həqiqətən mən də bilmirdim ki, müharibə olacaqdı. Müharibə başladı bir yıl tamam olanda, sentyabrın 27-sində müharibə başladı. Oğul Mustafa mənə dedi ki, atama deməyinəm. Bəs mən müharibəyə gedirəm ama. Qoy dedi, özüm birinci gedirəm, hələm könüllü yazdırmışam, qavaqcadan mən gedirəm. Dedim, ay oğul dedim, atana nətər deməyim? Dedi, yox, atama deməyinəm. Bir müddətdən sonra özüm atama zəng vurub deyərəm. Dedim, yaxşı, getdi müharibəyə. Döyüşlərdə, həqiqətən komandiri yadda özü də biz mənə demişdi ki, Mustafa çox qoçaq, zəhmətçi uşaqdır. Əsgər indi də həqiqətən yaxşı suluş belə idi, komandirin sözünə baxırdı. Nə bilim, nə deyirdi, birinci deyirdi, deyirdi ki, yoldaş komandir, qoy mən qabağa durum. Deyirdi, palçıqlığı idi, gördüm ki, bir dənə bayraq var. Maşından düşdü, deyir, müharibənin qızğın vaxtı idi. Qasa-qasa getdi, o bayrağı götürdük ki, bu bizim bayraqdır, niyə palçıqda qalmalıdır? Doğrudan da Mustafa deyir, çox qoçaq, zəhmətkeş, belə qorxmayan bir uşaq idi. Nə deyim oğlumla, 5 il mən oğlumu görmədim. Oğul həsrətində idim. Oğlum dedim ki, indi qaydayacaqdır, mən onu toyunu eləyərəm. Toyunu da görmədim, bəy paltarını da giymədim, gəlin də gətirmədim. Oğlum müharibədə oktyabrın 8-ci günü onun ölümünü bizə xəbər verdilər ki, bəs oğlun şəhid olubdur. Oktyabrın 7-ci gün ancaq mənə agah olmuşdu, həqiqətən. Gecə yatdım, mənim belim sınmışdı ki, mən üzə bildim ki, mənim oğlum şəhid olubdu. Ana həqiqətən qabaqcadan oğlunun ölümünü bilir. Mən yoldaşıma səhər oktyabrın 7-ci günü idi, dedim ki, nəsə halım yoxdur, belim qırılıbdı. Mustafa'ya nəsə olubdu, dedi, yox, ola bilməz, Mustafa'ya nə olacaq da, ay əminə, dedim, yox. Mən bilirəm ki, mənim oğluma nəsə olubdu, bu ola, dedi, yox, heç nə olmayıbdı, dedim, yox, mən bilirəm. Həqiqətən elə oldu. Ayın oktyabrın 8-ci günü bizə zəng gəldi ki, bəs oğlun üzə şəhid olub, gətirirlər yoldadır. Mənim oğlum çox gözəl uşaq idi, qorxmayan uşaq idi. 181 nömrəli məktəbi qutarıbdı. Müəllimləri içində Zülfiyyə müəllim olmaqla bütün müəllimlərə. Mən hamısına minnətdaram. Məndən çox onların əziyyəti var, həqiqətən. Öz necə deyim ayalı deyə də bilmirəm. Onlara mənim canım qurban, o müəllimlərim. Məndən çox onların əziyyəti olubdu müəllimlərin. O müəllimlərin qarşısında mən baş əyirəm ki, mənim uşağıma həqiqətən onlar düzgün dərs keçib, düzgün tərbiyə veribdir mənim oğluma. Həqiqətən mənim oğlum vətənini sevən oğul olubdur. Vətənini sevən də anasını, atasını sevən olur, bacısını sevən olur. Mən oğlumla heç vaxt doymadım. 5 il oğlumla oğul həsrətində oldum. 5 ildən sonra dedilər ki, bəs oğlun şəhid olub. Noyabrın 27-ci günü mən onun yaşını evdə keçirdim. Ancaq o yox idi. Bütün bu uşaqlara da innən bilir. Ancaq mən sülh arzuluyuram ki, müharibə olmasın. Bu balalarımız xoşbəxt olsun. İndən bilir, heç analara evlat ölümünü heç kimə göstərməsin. Ya Rəbbim, Allahımızla kömək olsun. Əziyyət çəkib gəlmişsiniz. Mənim uşağımı yad edibsiniz. Oğlum şəhid oldu anacan. Üzün al olsun. Çətində olsa de ki, vətən sağ olsun. İzin ver gözünün yaşını silim. Bir daha ağlama şəhid anası. Tökmə yanağından göz yaşlarını. Qəlbimi darlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinətdir. Susmayan vicdandır, coşan qeyrətdir. Axı şəhidlərin yeri cənnətdir. Ona yaz saxlama şəhid anası. Behiştədir oğlun, inan şəhid atası. Səbirli ol, möhkəm dayan şəhid atası. Sən bir evlad itirmisən, minlərlə övlad qazanmısan şəhid atası. Hamımızın anasısan şəhid anası. Belə ağlama, ağlama şəhid anası. Sən bir oğul itirmisən, minlərlə oğul və qız qazanmısan, şəhid anası.
Kardeşim 27 sentyabrda səfərbərliklə hərbi xidmətə yollandı Füzuli istiqamətində. Füzulidə şəhid olub, Xocavəndlə Füzuli arasında Məngələta deyən yüksəklikdə 20 oktyabr orada şəhid olub. Əskər yoldaşları da gəlib, gedib, döyüş yoldaşları, komandirəcən gəlib, onun necə mərd, necə cəsur, qorxmazlıq igidi göstərdiyindən danışıb. Hamısı onun necə deyib, gözəl oğul olmağından, mərd, döyüşgən, vətən canlı olmağından danışıbdı. Hətta gedəndə də demişdi ki, mən gedim şəhid olacağım, torpaqlarımızı düşmənlərdən azad etmək istəyirəm, tez olsun, bəs daha bu qədər 30 iləcən sustuq, nəhayət gedək torpaqlarımızı alaq. Yəni canla başla getdi, gedəndə də şəhid olacağım demişdi. Vətən sağ olsun.